Uşaqlar, bu videoda Yedin Simrezi təhsili kitabından səhifə 32-də olan mövzunun, üç bucağın hündürlükləri mövzunun izahını verəcəm. Nədir üç bucağın hündürlüyü? Biz əvvəlki videolarda üç bucağın medianının və üç bucağın tənbürəninin nə olduğunu öyrəndik. İndi bir də üç bucağın hündürlüyü var. Gəlin buna baxaq. Baxaq fəaliyyət bölməsinə. Deyir ABC iki bucaqlı üç bucağını çəkin. Bax, bir dənə ABC iki bucaqlı üç bucağı çəkirəm. İndi burada A, B, C. Deməli, günyəni şəkildə kimi yerləşdirərək A təpəsindən BC tərəfinə AK parçasını çəkin. Günyən düz bucaqlı formasındadır, görsünüz. Deməli, bizim çəkdiyimiz AK oturacağa perpendikulyar olacaq. AK-nı çəkirik. Bax, bu şəkildə. Deyək ki, günyəni yerləşdirdik. Amma mən təpəni B işarə eləmişəm. Bu A göstərib, bu da B. Aha, AK deməli parçasını çəkdik. İndi nə deyir? Deyir, AK və BC parçalarının qarşılıqlı vəziyyətini müəyyən edin. Uşaqlar, burada AK və BC hansı qarşılıqlı vəziyyətdədir? AK BC-yə perpendikulyar endirilmiş, deməli, düz xətti deyək ki. Yəni, AK BC-yə perpendikulyardır. Perpendikulyar düz xətlər aid ayrıca bir video izahım var. Yuxarıda i düyməsində yerləşdirəcəm. Baxmaq istəyən ona baxıb, perpendikulyar düz xətlər necə olur, öyrənə bilər. Deməli, buradan göründü ki, AK BC-yə perpendikulyardır. İndi, deyir, günyənin kiçik tərəfləri arasındakı bucaq neçə dərəcədir? Sonra deyir, bucaq AKB və bucaq AKC necə bucaqlardır? AKB, AKC. Aha, deməli, təbii ki, perpendikulyar endirildiyinə görə AKB və AKC, yəni bu bucaqları deyir, ikisi də düz bucaqdır. İndi uşaqlar, bu üç bucaqda bizim çəkdiyimiz bu AK parçası ABC üç bucağının hündürlüyü adlanır. İndi hündürlüyün qaydasını gəlin deyək. Üç bucağın təpəsindən, bax, üç bucağın təpəsindən, burada üç bucağın təpəsi hansıdır? A-dır. Üç bucağın təpəsindən qarşıdakı tərəfi üzərində saxlayan düz xəttə, yəni BC düz xəttinə çəkilmiş perpendikulyara, yəni AK-ya, üç bucağın hündürlüyü deyilir. Bir də təkrar edirəm, üç bucağın təpəsindən qarşıdakı tərəfi üzərində saxlayan düz xəttə çəkilmiş perpendikulyara üç bucağın hündürlüyü deyilir. Deməli, bizim ABC üç bucağımızda AK hündürlükdür. Perpendikulyarlıq necə göstərilirdi? Bunu perpendikulyar düz xətlər mövzusunda izah eləmişəm. AK perpendikulyardır. Bax, bu perpendikulyardır işarəsidir. BC-yə. Bax, bu şəkildə göstərilir AK-nın BC-yə perpendikulyar olduğu. İndi bizə aşağıda, baxın, şəkil 1-də, deməli, ABC 3 bucağı verilib və ABC 3 bucağının 3 dənə hündürlüyünün 3-ü də çəkilibdir. Deməli, ABC üç bucağı necə üç bucaqdır? Deməli, iti bucaqlı üç bucaqdır. Bax, gəlin biz də öz ABC üç bucağımızın üç dənə hündürlüyünü çəkək. AK-nı çəkmişik. Bu olsun BM, bu da CN. Bax, bu şəkildə CN. Aha, bunların hər biri çəkildikləri tərəfə perpendikulyar olurlar. Deməli, hündürlüklər hansılardır? Göstərək. CN hündürlükdür, BM hündürlükdür və AK. CN hansı tərəfə perpendikulyardır? Bax, belə göstərirəm. CN perpendikulyardır AB-yə. Deməli, AK perpendikulyardır BC-yə və BM də perpendikulyardır, deməli, AC-yə. Aha, biz öz şəkilimiz üçün dedik. Burada adlandırma başqadır. Görsünüz, burada başqa cür adlandırıblar. F, P, H kimi adlandırıblar. Və burada da göstəriblər hündürlük. Hansı hündürlük, hansı tərəfə perpendikulyar çəkilibdir. Bax belə. Deməli, üç bucağın, uşaqlar, neçə dənə hündürlüyü oldu?
3 dənə hündürlüyü oldu. Biz median və təmbölən dərsində də demişdik, 3 bucağın 3 təmböləni, 3 medianı və indi də öyrəndik ki, 3 hündürlüyü var. Deməli, onlar və bir nöqtədə kəsişirlər. Həmçinin medianlar, təmbölənlər də bir nöqtədə kəsişirdi, hündürlüklər də bir nöqtədə kəsişirlər. Deməli, amma bir fərq var. Nədir? Biz median, üç bucağın medianı, üç bucağın təmbüləni dərsində, iti bucaqlı üç bucağında, kör bucaqlı üç bucağında, düz bucaqlı üç bucağında həm medianlarını, həm təmbülənlərini çəkmişdik. Və onların hər birində medianlar və təmbülənlər üç bucağın daxilində bir nöqtədə kəsişirdi. Amma hündürlükdə fərq var. Uşaqlar, iti bucaqlı üç bucağın hündürlükləri onun daxilində yerləşir, kəsişmə nöqtə, hündürlüklərinin kəsişmə nöqtəsi. Bu üç bucağın daxilində yerləşir. Bax, bizim çəkdiyimiz bu iti bucaqlıdır. İti bucaqlının bir də çəkməyə məyərə gəlir, ehtiyac yoxdur. Bax, bu çəkdiyimiz üç bucaq, iti bucaqlı üç bucaqdır. Üç sənə hündürlüyünü çəkmişik. Hansı nöqtədə kəsişib? Baxın, üç bucağın daxilində bir O nöqtəsində kəsişib deyək ki. Deməli, yadda saxlayırsınız ki, iti bucaqlı üç bucağın hündürlüklərinin kəsişmə nöqtəsi bu üç bucağın daxilində yerləşir. Baxın, burada da fəaliyyət bölməsində yenə də bir ABS üç bucağı çəkibdir və onun MNK, deməli, BK, SM və AN hündürlüklərini çəkibdir və görsünüz, üç bucağın daxilində bir O nöqtəsində bu hündürlüklər kəsişiblər. Deməli, bu aydın görünür. İndi baxaq kör bucaqlı üç bucağa. Deməli, kör bucaqlı üç bucaqlıya. Burada birinci düz bucaqlı verir. Yaxşı, birinci baxaq düz bucaqlıya, sonra ki, baxaq kör bucaqlı üç bucağa. Düz bucaqlı üç bucaq. Aha, düz bucaqlı üç bucaqda bəs harada kəsişir hündürlüklər? Gəlin bunu göstərək. Birinə düz bucaqlı üç bucaq çəkək. A, deməli A, B, C. Bax, bu A bucağı düz bucaqdır. İndi gəlin uşaqlar A bucağından qarşıdakı B, C tərəfinə perpendikulyar qaldıraq. Yəni hündürlüyünü çəkək. Bax, çəkirəm. A, M. Bu deməli A təpəsindən çəkilmiş A, M hündürlüyüdür. İndi uşaqlar B təpəsindən gəlin bir hündürlük çəkək qarşıdakı tərəfə. Baxın, bu hündürlük hansıdır? Elə bunun özüdür. AM. Onsuz da AM AC-yə perpendikulyardır. Qarşıdakı tərəf AC-də axı. Onsuz da AB AC-yə perpendikulyardır. Deməli, B təpəsindən çəkilmiş hündürlük elə bu üç bucağın bir katetidir. Yəni, bir tərəfidir. İndi gəlin, C tərəfindən bir hündürlük çəkək. C təpəsindən bir hündürlük çəkək. Bu da elə, bax, AC-dir. AC tərəfinin özüdür bu hündürlük. Deməli, baxın, düz bucaqlı üç bucağın hündürlükləri hansı oldu? AB, AC və AM. Bunlar oldu. Bəs bunlar harada kəsişdilər? Elə düz bucaq təpəsində kəsişdilər. Bax, düz bucaq təpəsində, bax, burada kəsişdilər. Bu hündürlüklərin kəsişmə nöqtəsi, bax, bu nöqtədir. Belə, deməli, öyrəndik ki, iti bucaqlı üç bucağın hündürlüklərinin kəsişmə nöqtəsi bu üç bucağın daxilində, düz bucaqlı üç bucağın hündürlüklərinin kəsişmə nöqtəsi düz bucaq təpəsindədir. İndi gəlin, kör bucaqlı üç bucağı çəkək, görək, onun hündürlükləri harada kəsişir. Kör bucaqlı üç bucaq. Bir dənə kör bucaqlı üç bucaq çəkirəm. Bax, deyək ki, bu şəkildə. Çəkdim. Deməli, B, S, A. A, B, S. Kör bucaqlı üç bucağını çəkdik. İndi uşaqlar, gəlin bu kör bucaqlı üç bucağın hündürlüklərini çəkək. Əvvəlcə, kör bucaq təpəsindən, yəni S təpəsindən hündürlük çəkirəm. Bax, bu şəkildə. S, M tutaq ki, hündürlüyünü çəkdik. Qarşıdakı tərəfə görürüz, perpendikulyar oldu. İndi uşaqlar, A təpəsindən
qarşıdakı tərəfə hündürlük çəkməliyəm. A təpəsinin qarşıdakı tərəfi, qarşısında duran tərəf hansıdır? BC tərəfidir. Elə BC tərəfinin məcbur uzantısını çəkirəm ki, A təpəsindən hündürlük çəkəm. Bax, A təpəsindən çəkilmiş bax hündürlük gəlir BC-nin uzantısı ilə. Bax, bu nöqtədə kəsişir. Belə. Bu nöqtəni də adlandıraq tutaq ki, K. Deməli, bu da A təpəsindən çəkilmiş, yəni qarşıdakı tərəfə çəkilmiş hündürlük oldu. İndi B təpəsindən qarşıdakı tərəfə hündürlük çəkməliyəm. Qarşıdakı tərəf AC-dir. AC-nin uzantısını çəkirəm və B təpəsindən bu uzantıya perpendikulyar endirirəm. Bax, bu da deməli B təpəsindən endirilmiş perpendikulyardır. Biraz perpendikulyar olaraq endirəyəm. Aha. Deməli, bunun da işarə edək, tutaq ki, N-lə. Bax, indi bu üç bucağın üç təpəsindən də hündürlük çəkdik. İndi bu hündürlüklərin, gəlin, uzantılarına baxaq görək, harada kəsişirlər. Bax, B-nin hündürlüyünün uzantısını çəkirəm. Sonra AK-nın uzantısını çəkirəm. AK-nın uzantısını çəkdim. Bir də SM hündürlüyünün uzantısını çəkirəm. Baxın, görün, harada kəsişdi. Hər hansı bir O nöqtəsində kəsişdi. Bəs bu O nöqtəsi bizim ABC üç bucağının harasında yerləşir? Xaricində yerləşir. Görürsünüz, ABC üç bucağının yəni nə daxilində deyil, nə üzərində deyil, xaricində yerləşmiş oldu. Deməli, bunu da göstərdik. İndi bir də təkrar edək. İti bucaqlı üç bucağın hündürlüklərinin kəsişmə nöqtəsi üç bucağın daxilində, düz bucaqlı üç bucağın hündürlüklərinin kəsişmə nöqtəsi düz bucaq təpəsində, kör bucaqlı üç bucağın hündürlüklərinin kəsişmə nöqtəsi isə deməli, üç bucağın xaricində yerləşir. Baxıraq birinci suala. Deyir ki, iti bucaqlı üç bucaq çəkin. Aha, bir dənə iti bucaqlı üç bucaq çəkək. Deməli, bax, bu şəkildə deyək ki, bir dənə iti bucaqlı üç bucaq çəkirəm. A, B, C. İndi deyir ki, onun hər hansı təpəsində, A bəndində, median çək. Median uşaqlar nə idi? Deməli, üç bucağın bir bucağından çıxıb, qarşı tərəfi yarısı ilə birləşirdi. Yəni, qarşı tərəfi yarıya bölən parçaydı. Deməli, AC tərəfinin yarısı, deyək ki, AC tərəfinin yarısı buradadır. İndi B təpəsindən çıxıb, bax, bu AC tərəfinin yarısı ilə birləşdiririk. Bu olur BM. Deməli, BM mediandır. İndi B bəndi. Tənbölən çəkməliyəm. Tənbölən nə idi uşaqlar? Tənbölən, deməli, bucağı yarı bölürdü. B bucağının yarısını tapıram və buradan bir tənbölən keçirdirəm. Bax, bu da olur, məsələn, BK. BK da bizim tənböləndir. Bəs hündürlük nə idi uşaqlar? Hündürlük isə, deməli, üç bucağın bir təpəsindən çıxıb, qarşıdakı tərəfə perpendikulyar olan düz xətt idi. Deməli, B təpəsindən çıxıb, qarşıdakı tərəfə perpendikulyar bir düz xətt çəkirik. Bu da BN. Bu da olur hündürlük. Deməli, biz ABC üç bucağının həm medianını, həm hündürlüyünü, həm də tənbölənini çəkmiş olduq. İndi nə deyir? Deyir, alınmış hündürlük, tənbölən və medianın uzunluqlarını müqayisə edin. Uşaqlar, bunu çəkdiniz, hər hansı bir üç bucaqda dəqiqliklə çəkdinizsə dəftərinizdə. Xətkeşlə ölçüb yoxlaya da bilərsiniz. Amma, deməli, üç bucaqda yadınızda saxlayın ki, həmişə ən uzun olan mediandır. Sonra, bax, ən uzunu mediandır. Mediandan kiçik olan tənböləndir, BK. Və ən kiçik isə hündürlüyün uzunluğu olur, B-nin uzunluğu olur. İndi mən belə yazdım. Belə yazaq da, bax, bunu H-lə işarə edək, hündürlükdür. Bunu T-lə işarə edək, tənböləndir. Bu da M-lə işarə edək, mediandır. Bax, belə yazaq. H kiçikdir. Tənböləndən, o da kiçikdir mediandan. Bax, bu, deməli, iti bucaqlı, üç bucaqlı, yəni bu üç bucaqlardan, deməli, həmişə belə olur.
Yəni ən böyüyü median, ən kiçiyi isə hündürlük olur. Bunu indi siz çəkin dəftərinizdə dəqiqliklə və özünüz üçün xətkeşlə ölçərək yoxlama apara bilərsiniz. İndi baxaq ikinci suala. İkinci sualda deyir ki, düz bucaqlı üç bucaq çəkin, onun düz bucaq təpəsindən çıxan medianını, hündürlüyünü və təmbörənini çəkin. Deməli, bir dənə düz bucaqlı üç bucaq çəkək. A, B, S. Aha, indi bunun hündürlüyünü çəkirəm. Düz bucaq təpəsi B təpəsidir. Buradan bir hündürlük çəkirəm. Bax, bu olur B, K hündürlük. H-la işarə elədik. İndi gəlin təmbölənini çəkək. Təmbölən nədir? Bucaq B-ni yarı bölməlidir. Təm bölməlidir. Bax, deyək ki, bu da bizim təmböləndir. B, M. Burada T ilə işarə etsəm. Təm bölən. Bir də medianı çəkək. Median isə qarşı tərəfi yarı bölməlidir. Qarşı tərəfin yarısı deyək ki, bax burada da. B-dən çəkək. B-N. Bu da olur median. Aha. Və salam, elə bunu deyirdik ki, düz bucaqlı üç bucağın təm bölənini, düz bucaq təpəsindən çıxan təm bölənini, hündürlüyünü və medianını çəkin, biz də çəkdik. Bu videomuz da bu qədər. Sağ olun.